Salam aleyküm değerli dostlar. Demək Sumqayıta gəldik. Bir su sızması üçün müştərimiz bizə müraciət etdi. Demək aşağıya su axır. Ana şəbəkədən suyu bağlayırlar, su kəsir. Demək qonşu buranı qırıb hamamdan şübhələniblər. Demək hamam istiqamətindən çox axırmış deyə qonşu buranı dağıtmış. Təkrar bizə müraciət elədilər, gəldik. Amma tamamən sızma fərqli bir istiqamətdə yenə utqa problem. Burada göstereceğim indi size sızmanın yerini tamamen. Yine utkadan, buradan, utka buradan patlayıp buradan suyu olduğu kimi belə içeri verir. Baxın, açacağım indi utkadan. Baxın, yenə buradan, utka buradan. Sağ olsun. İlk öncə təşəkkür edirəm Zirvə şirkətinə. Bəli, mən də təsdiqləyirəm. Öz başına birinci sanuzeli dağıtdım. Sonra da məcburiyyət qarşısında Zirvə şirkətinə müraciət elədik. Çox sağ olsunlar. Lazım olan